Və Fuad Həşimovun da o belə deyək, o taktikanı, o döyüş əməliyyatlarını mükəmməl bildiyinə görə o düşmənin o hərəkətlərini gözəl bir şəkildə bacarıqla dəyərləndirə bildiyinə görə məhz o xidmətində elə ön cəfədə aparırdı. Yəni bunu biz dəfələrlə özündən də söhbət eləmişik ki, yəni niyə görə bu illərlə siz belə ön xəttdə xidmət edirsiniz? Mənim üçün yəni burada xidmətim şərəfdir. Mənim üçün ön xəttdə, ön cəfədə düşmənlə üzbə-üz xidmətim bir qürurdur, şərəfdir. Yəni bu onun seçimi idi, yoxsa onu ora göndərdilər? Bəli, bəli, əlbəttə ki özünün seçimi idi. Yəni Azərbaycan ordusunda qeyd etdiyim kimi müəyyən atası ilə müəyyən gedişmələr ki var. Həmin müddətdə hərbi qulluqçular müəyyən illərdən bir yerləşmə ola bilər. Yəni hər zaman bir hərbi qulluqçu eyni yerdə uzun müddətə xidmət eləmir. Təbii. Yəni bu qanun var, nizamnamə var. Nizamnamənin qaydalarına uyğun hər bir hərbi qulluqçu müəyyən illərdən bir yerlərini dəyişirlər. Ancaq o da yəni illərlə elə ön xəttdə aparmaq mən deyirəm elə öz istəyi ilə idi ki, hansı ki onun o hərb peşəsini, hərb sənətini mükəmməl bilməyi idi ki, biz onun əvvəldə də qeyd etdiyimiz kimi Tovuz döyüşlərində də gördük və ondan sonraki vəziyyətdə gördük ki, Allaha şükür, tarixi zəfərimizlə qalibiyyətimizlə yekunlaşdı yəni. Bəli.